İstanbul'da 12-ci Boğaziçi Sammiti işe başlayıb. Bu ilki sammit daha yaxşı dünya naminə çağırışlar mövzusunda keçirilir. Beynəlxalq Əməkdaşlıq Platforması tərəfindən təşkil edilən tədbirdə ölkəmiz Yeni Azərbaycan Partiyası sədrinin müavini Tahir Budağovun rəhbərliyi etdiyi nümayəndə heyəti ilə təmsil olunur. Sammitdə Azərbaycanla yanaşı Pakistan, Meksika, İngiltərə, Belçika, Danimarka olmaqla dünyanın 49 ölkəsindən nümayəndələr iştirak edirlər. Tədbir çərçivəsində Türkiyə-Azərbaycan iqtisadi əməkdaşlıqları iş dünyasının perspektivləri mövzusunda panel iclas keçiriləcək. Türkiyə ilə Azərbaycanın əməkdaşlığı, qardaşlığı və hətta son Şuşa bəyanatından sonra müttəfiqliyə yüksələn strateji tərəfdaşlıq münasibətləri bütün nəinki iki ölkə xalqlarına, iki ölkəyə öz xeyrini, öz dividendlərini gətirir. Eyni zamanda bu münasibətlər ümumiyyətlə bölgədə hətta Avropanın enerji təhlükəsizliyi baxımından böyük rol oynayır.